Dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizi studiyamızdan yox, yəqin ki, arxa fondan da başa düşdünüz ki, rəssamın emalatxanasındayıq. Sözün açığı, indiyə qədər gördüyüm ən gözəl emalatxanalardandır. Çünki burada çox gözəl əsərlər var və qonağımız da sizə tam nümunə olacaq bir insandır. Qonağımızı tanıyandan sonra niyə belə dediyimi siz daha yaxşı biləcəksiniz. Ramil, xoş gördük. Təşəkkür edirəm bizi dəvət etdiyiniz üçün. Əminəm ki, sizinlə maraqlı söhbətimiz alınacaq. Buyurun, sizi tanıyaq. Nəzəm Ləhnadov. Uşaqlıqdan rəssamlıqla məşğulam. Həzəskar idim. İndi də nələki həzəskar uzaqlarımlar idim. Televiziya, rəssamlıq proqramları, kitabları, sonra internetdən, YouTube-dan yavaş-yavaş öyrənmişik. Hardasa 2000-ci ildə idi, ya 99-dan. Dedim ki, mən bu işə biraz daha irəli getməliyəm, yandan daha... Və daha çox vaxt sərf etməliyəm, bunu daha profesional olaraq görməliyəm. Ondan sonra da 2000-ci ildə sərgim oldu Naxçıvanda. Naxçıvan Mədəniyyət Nazirliyinin dəstəyi ilə sərgimiz olmuşdu. Sonra İdman Nazirliklər sərgilərini elədilər. Detox müsabiqələrdə mükafatlandırdım diplomlarla, başqa mükafatlanmalarla. Elə biz də emalatxananda gördük sertifikatlar, diplomlar və mükafatlarını. Maraqlıdır ki, sən bu işə başlayanda müəllimin olmayıb. Heç sonradan da bir müəllimin olmayıb. Sırf özün baxmısan, öyrənmisən və insanın içindəki o yaradıcılığı yəqin ki, heç bir qüsur, heç bir məhdudiyyət, heç nə onu örtə bilməz. Əgər bir insan bir şey edirsə, istəyirsə, edir və göstərir. Bəli, hər şey adamın özündən asılıdır. Kim nə istəyirsə onu da bacarır. Yetər ki, o işə addım atmaq lazımdır. Ona həvəslə başlamaq lazımdır. İndi mən də əlimdən gəldiyi qədər ilə bacarır. İndi gördüyü kimi bunlar azdan çoxdan bacarmışam. Eyni zamanda Rəssamlar İttifaqının da üzvüsüz. Bəli, azı 2011-ci ildə Rəssamlar İttifaqına üzv oldum. Ondan sonra da Bakıda da neçə dənə sərgilərin oldu. Tamaşaçılarımızın da gördüyü kimi, bax elə bu əsər də sizin işinizdir və hazırda Türkiyəyə getməyə, Türkiyəyə göndərməyə hazırlaşırsınız sərgiyə. Biraz bizə bu haqda məlumat verərdiniz. Bəli, bu axırıncı sərgidə də Qəndə xanının təşkilatçılığı ilə olmuşdu. Oradan da türk qonaqları dəvətlənmişdi Qəndə xanım, sağ olsun. Orada da türk bakanları var idi. Onlar Antalya'da sərgi söz vermişdilər. İyulun axırlarına günü Antalya'da sərgimiz gözlənilir. Neçə işlə yəni ora qatılmağı düşünürsünüz? Hazır 50-55 əsərlə Antalya'da planımız var. Türkiyəyə aid işlərimiz var. Hərəsiniz daha da döyük-döyük sərgilərdə iştirak edəmək. İnşallah əminik və buna ümid varıq ki, oradan da yenə uğurla qayıdacaqsınız, birinciliklə qayıdacaqsınız. Bir məsələ var ki, sizin əsərləri, deyək ki, emalatxanaya gəlib çatana qədər izləyə-izləyə gəldim və hamısında tam heç bir əsər birinə bənzəmir. Hər birində fərqlilik var və bəzi əsərlər var ki, onlar mənim diqqətimi çəkdi. Rəssam oğlan və onun həyata baxışı. Daha da incə onları da öz həyatına aid öz baxışımı, öz içindəki hissləri köçməyə çalışmışam. İndi onunla da əlimdən gəldiyi qədər eləm. Bir də rəssamlar daha çox əhval-ruhiyyə insanıdırlar. Yəni, əhval-ruhiyyəsi yaxşıdırsa deyək, bugün bu əsəri yaradacaq, bitirəcək və yaxud əhval-ruhiyyəsi yol vermirsə buna, bu daha uzun bir müddət ola bilər. Sizdə bu necədir? Mən də tək rəssamla deyək, incə sənət adamların hansında elə olmalıdır. Nə iş görürsən, sonra içindən gəlməlidir, həvəsin olmalıdır o işə qarşı. Həvəsin olmalıdır, o iş alınmır, yarımcıq qalır. Elə işdir o ki, həvəsin gəlir, işləyirsən, sonra bir müddət aranı soyuyur, həvəsin soyuyur. Onda qoyursan 10 qıraqa, yeni bir şey əsərə başlayırsan. Sonra o işinə tədən kötürsən. Deyəcə, həvəsin olduqda yeni-yeni şeylər axtarırsan, yeni-yeni maraqlı ideyalar.
Ramil, sizin deyək ki, bax ilham mənbəyiniz nədir? Bax bu əsərləri yaratdıqca. Yəni o sizə güc verir, qüvvət verir. Düşüncələrin o iradəmdən dışılacaqmalıyam deyib dışılaşdırmağındandır. Ramil, bizə biraz da bax əsərlərinizin mövzusundan, daha çox portretmi, natürmortmu yaratmağı sevdiyinizdən danışardınız. Əsasən deyək, maraqlı mənzərlər xoş deyirəm, halda səbii nağıllardakı o təbiəti, oradakı o kompozisiyanı canlandırmaq, onlar biraz maraqlı gəlir. Yəni, daha çox nağılları, oranın qəhrəmanları, həm kompozisiyanı. Əsasən, hələ mənzərlər, kompozisiyaları maraqlı portretlər olur, onlar da. Təbii ki, xoşuna gəlir. Yəni, maraqlı portret deyəndə burada yəqin ki, maraqlı insan nəzərdə tutulur, hə? Səhnənin yaratmaq lazımdır. O toza deyilir, o insanın o tozası, o işığı, kölgəsi, bunlar əsas maraqlı gəlməlidir. Bir də bayaq söhbət əsnasında vurğuladım ki, biz bura daxil olanda əsərləri gördük və əsərlərin ardıcı artıq sertifikatlar, diplomlar, mükafatlar. Bax, maraqlıdır ki, bu mükafatlar, bu diplomlar hansı işlərinin nəticəsidir? Qazələrdə beynəlxalq sərgi var idi. Orada işlərdiyim üçün diplom verilmişdi. Başqa da bayrama aid, Novruz bayramına aid. Əsərlərində olurdu. Deyilən müxtəlif idmanla bağlı nazirliklərin təşkilləri, sərgilərdə olurdu. Başqa deynəlxalq sərgilərdə işləkilərin ki, Bakıda orada da mükafatları da görülür. Müsadiqələr də olur, birincilik, ikincilik də yerlərdə var görüldüyünüz üçün diplomlar verilir. Bəs bu sərgilərdə əsərləriniz göstərilir, bəyənilir, bir çox insanlar tərəfindən. Təkliflər necə olur ki, yəni biz də gəlib öyrənmək istəyirik sırf sizdən? Daha da təkliflər olur, hələ təkliflər. Əsasən, o internetdən olur, sosial şəbəkələrdən ki, tələli hazırlaşdırır, sırtlar, belə. Ama təhsil ki, onları yox deyirəm. Yəni, buna vaxtınız yoxdur. Deyək, bax, yoxdur, gələcəyəm, özünü hələ hazır istəyəmdən ki, narlımış deyəm. Amma bir məsələ maraqlıdır ki, düşünürəm, bax, elə sərgilərdə insanlar yaxınlaşıb bu əsərlərə baxanda və biləndə ki, bunu yaradan rəssamın özünün rəssamlıq təhsili yoxdur. Bu sırf öz istedadıdır, yəni reaksiyalar necə olur? Dərəm, deyək, onu eşidəndə diləndir, yəni maraqla qarşılayırlar, onda ki, Sizcə təhsil lazımdır, təhsil çox köməkli edir, onda əsasən... İstedaddır bu. O istədiyi hədəfə çatmaqdır, öz üzərində işləyərək o hədəfinə çatmaqdır. Gün ərzində yəni neçə saatdır bu, yəni öz üzərində işləmək, deyək ki, özünü daha da inkişaf etdirmək? Deyincə, daxil baxlar denirlər ki, Elə o, iki gündən işləndən, elə o ki, səhərdən axşama günü çəkirəm. Deyədən, yox, baxı, indi kəsmədən. Əfəl ruhiyyədən asılıdır yenə də. Əfəl ruhiyyədən asılıdır. Sənətin ki, onda əfəl ruhiyyədir. O, yaxşı olursa, yaxşı da işlər çıxır. Ramil, sonda sizə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, bu cür bizi qarşıladınız. Həm bizə, həm gənclərimizə sizinlə söhbət maraqlı oldu. Və sizin dilinizdən istəyərdim, eşidim ki, bax, digər gənclər də ola bilər ki, hər hansısa bir məhdudiyyəti özlərinə böyük bir dərd edə bilərlər. Amma bu bariz nümunədir ki, bir insan bir şeyi istəyirsə və bacarırsa, onu sadəcə etsin. Demək istədiyim odur ki, ünitdə olun, gələdiyin ünitinə baxın. İstədiyinizin arxası da gedin, əsas o istədiyiniz əldə eləməkdən addım atın. Zeyn deyədilər, başqası. Və özlərinə qapılmasınlar, daim sosial olsunlar. Dəli, əsas ünitdir. Ünitim varsa hər şey olacaq, hər şey yaxşı olacaq. Əsas ünitin daha da getmək. Yəni, əsas məsələ dediyiniz kimi ümiddir. Gənclər, siz də ümidli olun. Sonda sizə bir daha təşəkkürümü bildirirəm. İnşallah, sərgidən qaydandan sonra yeni uğurlarınızla biz sizi yenidən MAQ-da görmək istəyərik. Çox sağ olun. İnşallah, sağ olun.
Dostlar, Ramillə olan söhbətimiz yekunlaşdı. İndi isə studiyamıza keçid alırıq. Bizi izləməyə davam edin.